Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakıdakı məşhur taxta bazarı Vasif Talıbovdan alınıb. Yeni Sabaha istinadla xəbər verir ki, Talıbovun itirdiyi böyük obyektlərdən biri də Bakıda Dərnəgül yolunda yerləşən taxta bazar olub. Uzun illərdir ki, Talıbovlar ailəsi bu bazarda böyük pullar qazansa da bu vəsaitlər rəsmiləşdirilməyib. Sahibkarların bildirdiyinə görə artıq bazarda Vasif Talıbovun adamları gözə dəymir. Onlar obyektdən tamamilə uzaqlaşdırılıb. İndi taxta bazarına Bakı Şəhər İcra Hakimiyyətinin yeraltı keçidlər üzrə ticarət birliyi nəzarət edir. İcarə haqları bu birlik tərəfindən rəsmi olaraq qəbul edilir və həmçinin hər bir sahibkar dövlət vergi xidmətinin kassa aparatları ilə təmin olunub. Onu da qeyd edək ki, söz gedən taxta bazarı bir neçə dəfə güclü yanğınlarla gündəmə gəlib. Milli Məclisə sonuncu seçkilər 2020-ci ilin fevral ayında keçirilib. 6-cı çağırış Azərbaycan Respublikasının Milli Məclisinin 2020-ci ildə 43, 2021-ci ildə 38 plenar iclası olub. 2022-ci ilin payız sesiyasına qədər isə Milli Məclisin 18 plenar iclası keçirilib. Əldə etdiyimiz məlumata görə Vasif Talıbov bu dövrdə cəmi bir iclasda iştirak edib. Bu sözləri açıqlamasında TNS.az saytının rəhbəri Tural Səfərov deyib. Onun sözlərinə görə Vasif Talıbov yeganə deputatdır ki, Milli Məclisin heç bir komitəsinin üzvü deyil. Halbuki bəzi deputatlar bir neçə komitənin üzvüdür. O, Milli Məclisdə yalnız Azərbaycan-İran parlamentlərarası işçi qrupunun rəhbəridir. Vasif Talıbov digər parlamentlərarası işçi qruplarında təmsil olunmur. Millət vəkillərinin əksəriyyəti bir neçə parlamentlərarası işçi qrupunun üzvüdür. Talıbovun isə hər yerdə olduğu kimi burada da xüsusi imtiyazları olub, deyə Tural Səfərov vurğulayıb. Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Naziri Bəhruz Bayramov izahatı alınması üçün Bakıya gətirilib. Bu barədə jurnalist Heydər Oğuz öz mənbələrinə istinadla məlumat yayıb. O iddia edib ki, Səhiyyə Nazirliyinin bütün rəhbərləri və baş həkimlər Dövlət Təhlükəsizliyi Xidmətinə çağırılıb və ifadələr alınıb. Naxçıvandakı hərbi hissələrdən Azərbaycanın digər bölgələrinə dəyişilmək istəyən hərbçilər təzyiqlə üzləşdiyini qeyd edirlər. Fikirlərindən daşınmayan hərbçilərsə həbsə və yaxud psixoloji dispanserə göndərilməklə hədələnirlər. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, Naxçıvandakı ən saylı hərbi hissədə xidmət etmiş zabit Şamxal Əliyev xidmət yerini dəyişmək fikrinə düşdüyü üçün o da təhdid və təzyiqlərə məruz qalıb. Geri çəkilmədikdə isə hərbi xidmət keçmə əsasnaməsini xidməti uğursuzluğu görə bəndinə əsasən bir il öncə ordudan məcburi təxris olunub. Mən Naxçıvan Əlahiddə Ümumqoşun ordusunda 10 il xidmət etdikdən sonra Azərbaycanın başqa bölgələrində xidmət etmək üçün müraciət etdim. Qanunla 6 il xidmətdən sonra belə müraciət etmək olar. Raportda yazmışdım ki, Naxçıvanda 10 il xidmət etdiyimə görə başqa yerə rotasiya etsinlər. Məqsədim xidmətimi Azərbaycanın digər bölgələrində Kəlbəcər, Şuşa və Füzulidə davam etdirmək idi. Başqa yerə göndərmədilər. Əksinə, mənim qara günlərim başladı. Şikayətçi deyir ki, bundan sonra hərbi hissə komandiri tərəfindən ona qarşı mənəvi və psixoloji baskılar başlayıb. O, hüququnu qorumaq üçün məhkəməyə müraciət edib. Məhkəmə də mənim əleyhimə qərar çıxardı. Hakim dedi ki, Naxçıvandakı hərbi hissələrdə yalnız Əlahiddə Ümumqoşun ordusunun komandiri general polkovnik Kərəm Mustafayevin dediyi ola bilər. Daha sonra məni dəlixanaya salacaqları ilə hədələdilər. Geri çəkilmədiyimi görüb məni məcburi ordu sıralarından təxris etdilər. Naxçıvan Dövlət Sosial Müdafiə Fondunun bir qrup keçmiş və hazırki əməkdaşı ictimaiyyətə və Dövlət Təhlükəsizliyi Xidmətinə müraciət edib. Yeni Sabaha istinadla xəbər verir ki, bu müraciət bu qrumda baş verən rüşvət, məmur özbaşınalığı və digər qanunsuzluqlarla bağlıdır. Şikayətçilər hazırda Naxçıvanda yoxlama aparan Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarından bu qurumu da araşdırmalarını xahiş edirlər. Müraciətdə bildirilir. Naxçıvan Muxtar Respublikası Dövlət Sosial Müdafiə Fondu illərdir ki, rayon və şəhər şöbələrinə aylıq haqq qoyur. Naxçıvan şəhər şöbəsi hər ay 20 min, Babək rayonu 15 min, digər rayonlar isə 10 min manat yuxarılara verməlidir.
bu haqqı çatdırmayan şöbə rəhbərləri və əməkdaşları cəzalandırılır. Təbii ki, bu pulları biz işçilərdən, təqaüd yaxud sosial yardım alan vətəndaşlardan yığılır. Yığılan pullar isə birbaşa Mərkəzi Dövlət Sosial Müdafiə Fondundakı müavinlər Sahil Rüstəmov və Aslan Eyvazova verilir. Onlar isə alınan pulları yuxarılara çatdırır. Aylığın vaxtı çatanda biz işçilər pul tapmağa məcbur edilirik. Bizi məcbur edirlər ki, təqaüdçülərin pulunu borc adı ilə saxlayıb yuxarı çatdıraq. Bu səbəbdən işçilərimizin çoxu təqaüdçülərə borclu qalıblar. Təqaüdçülər isə öz təqaüdlərini bizdən tələb edirlər. Müraciətdə bildirilir ki, müavin Sahil Rüstəmov köhnə əməkdaşları işdən çıxarıb onların yerini 10 min manata başqalarına satır. Çoxlu sayda köhnə əməkdaşı ya özləri işdən çıxardı, ya da buna məcbur edildilər. Onların yerinə isə 10 min manat alaraq yeni işçilər götürdülər. Kadr işlərinə isə audit şöbəsinin müdiri Mənsur baxır. İşə götürənlər onunla danışır, pulu ona verir. O isə yeni işçilərin əmrinin verilməsini təmin edir. İşə götürmək adı ilə pul aldıqları adamlardan bəzilərinin pulu da batıb. İndi onları nə işə götürürlər, nə də pullarını qaytarırlar. Köhnə əməkdaşların əsassız yerə sıxışdırılaraq işdən çıxarılması indi də davam edir. İşdən çıxarılan Dövlət Sosial Müdafiə Fondu əməkdaşları Dövlət Təhlükəsizlik Xidmətindən xahiş edirlər ki, onlara işlərinə bərpa olunmaqda yardım etsinlər. Ümidimiz sizədir. Naxçıvan cəmaatı sizi hazırda öz xilaskarı kimi görür. Bizi uzun illərdir bu sahədə işləyən təcrübəli əməkdaşları əsassız yerə işdən çıxarıb, işsiz və çörəksiz qoyublar. Başqa təcrübəsiz adamlardan 10 min manat alıb bizim yerimizə qoymaq üçün. Bizi maaşsız qoyublar. İndi necə dolanacağımızı bilmirik. Xahiş edirik, bizim işə qaytarılmağımıza yardımçı olun deyə müraciətdə bildirilib. Bugün Bakı-Naxçıvan reysini həyata keçirən təyyarə eniş məntəqəsinə çatmamış geri qayıdıb. Reysi həyata keçirən təyyarənin kapitanı Naxçıvandakı kəskin dumanı nəzərə alaraq Bakıya qayıtmaq qərarı qəbul edib. O, 09:18 dəqiqədə Heydər Əliyev beynəlxalq aeroportuna iniş edib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə, hava şəraiti yaxşılaşdıqdan sonra geri qayıdan sərnişinlər Naxçıvana yola salınacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 9-12 dərəcə, Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə sütunu, nisbi rütubət 65-75% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-7, gündüz 9-14 dərəcə, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Qeyd edək ki, dumanlı hava şəraiti dekabrın 19-una dək davam edəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.